Bakı Pirallahı sakinlərinin problemləri ilə. Onlar da qəsəbələrinə işləyən avtobusların qiymətindən narazıdırlar. Yol haqqı artıq ödədiklərindən artıq müflis olduqlarını bildirirlər. Təfərrüat sıradakı reportajda. 700 iliyə gedir Ulduz metrosundan. 150 də Arçoma Pirallahıya gedir Ulduz metrosundan. 80 qəpiqə 150-dür. 70 qəpiqə 187-dür. Biz burada yarı yolda düşürük. Heç yarı yol olmur. Bizdən də həmən qiyməti alırlar. 80 qəpiq, 70 qəpiq. Niyə görə? Bizim rastlayanımız, bizim məsafəmiz azdır. Ancaq bizdən də həmən qiyməti alırlar. Xalidə xala Bakı Pirallahı yolunun üstündə yerləşən Xoşaxuna bağlar sahəsi kimi tanınan və kifayət qədər əhalisi olan qəsəbənin sakinlərindən biridir. O da qəsəbənin sakinləri kimi hər gün 101, 187 və 150 sayılı avtobuslardan istifadə etməli olur. Amma o deyir ki, elə gün olmur ki, avtobus sürücüləri ilə mübahisə etməyək. Səbəb isə sürücülərin onlardan da sonuncu dayanacaqda düşən sərnişinlərdən olduğu kimi eyni yol pulunun alınmasıdır. Qəsəbə sakinləri deyir ki, yolun yarısını gedənlər bunu yol pulunun məbləğində də hiss etməlidir. Bizim hər gün nəqliyyata 2 manat xərcimiz çıxır. Bura Mərdəkandan 30 qəpikdir. Biz isə metrodan 60 qəpiyə gəlirik bu yolu. Mən Məşəd Əzliyev metrosuna qədər uşaqla gedirəm. Yollarımız əladır, problem yoxdur. Deyək ki, 60 qəpiyə aparırlar. Belə də iş olar. 2 manata tuda, 2 manata abrata. Sakinləri narahat edən daha bir məsələ var. O da hər dəfə dayanacaqda durub gözlədikləri avtobusların sərnişinlə dolu olub heç saxlamamalarıdır. Məsələ ilə bağlı müraciət etdiyi marşrutun məxsus olduğu Transgeyt Məhdud Məsuliyyəti Cəmiyyətinə. Oradan istismar şöbəsinin rəisi Münürəddin İsmayla bizə bildirdi ki, sürücülər Tarif Şurasının təsdiq etdiyi qiymətlər əsasında sərnişinləri daşıyır. Həmin qiymətlər haqqında avtobus salonlarında vərəqlər də asılıb. O ki, qaldı həmin istiqamətdə avtobusların artırılması bu hələ ki nəzərdə tutulmayıb.